qaymaq. Mən bilmem, belə qaymaq olur, olmur. Çox sərtdir. Alışdıraq, görək nə çıxır bunun içindən. Sizə nəyi xatırlatdı? Safetin yanmağını xatırlatmadı ki. Bax, bu nəmləşdirilmiş safetdir. Sadəcə olar, o safeti əlavə edirlər ki, güya qatığın üzərində qalan maddə isə budur. Mən bunu belə götürəndə artıq gördüm ki, bu qaymaq deyil. Buyurun, bu da onun yanmış versiyası. Üzü yandı, ayrıca külə çevrildi. Kağız necə ki külə çevrilir. Qaymaq adı altında üzərinə qoyulan özü də bir təhlükəli maddədir. Görək, bunun içində başqa nə var? Rəng sizə nəyi xatırlatdı, dostlar? Həmən nişastanı. Üzərinə safet vurulub, tərkibinə də nişasta. Hər halda belə qaymaq mümkün deyil. Yəni, qatığın üzü deyilən bir söz bura şamil oluna bilməz. Bax, budur, bax, salfet. Kənd qatığı adı altında satılan, bax, bu məhsulu daxil edirəm isti suya və qarışdırıram. Qarışdırıb bir müddət qoyacağıq qalsın. Bu nüsxəyə baxaq. Lopaları özünüz görürsünüz və üzündəki yağ qatında görürsünüz. Çöküntü yaranarsa, altına çökərsə, bu o deməkdir ki, saxta məhsuldur.